Agrar Subsidiya Şurası 2022-ci il üzrə bitkiçilik sahəsində yeni qərarlar qəbul edib. Bu qərarların və 2021-22-ci il üçün yenilənmiş subsidiya əmsallarının açıqlanması məqsədilə Kənd Təsərrüfatı Nazirliyində brifing keçirildi. Brifingdə bildirildi ki, qəbul olunan qərarlar bitki və regionlara görə əkin, məhsul və toxum əmsallarının, toxum və tink kvotalarının, eləcə də əkin ehtiyaclarının müəyyən edilməsi istiqamətindədir. Qərara əsasən baza məbləği 200 manat olmaqla 2022-ci ildə əkin məhsulları və əkin subsidiyasının məbləği kənd təsərrüfatı bitkiləri növünə görə müəyyən edilib. Agrar subsidiya qərarına əsasən 5-10 hektar arası sahəsi olan vətəndaşlar hər 5 hektara görə torpaq analizi verməlidir. Pambıq, şəkər, çuğundur və tütünə görə isə yalnız məhsul subsidiyası verilməsi müəyyən edilib. Bu qərarlar isə pambıqçı fermerlərdən gələn təkliflər əsasında formalaşıb. Yeni qərarların verilməsi fermerlərə daha çox məhsul istehsal etməsi üçün stimul yaradacaq. Əvvəllər pambığa görə əgər hər tonuna 100 manat məhsul subsidiyası verilirsə, indi məhsul subsidiyasının həcmi artırılıbdır və artıq növbəti ildən pambığa görə vətəndaşlar 170 manat subsidiya alacaqlar hər tona görə. Virginia sortu üzrə yaşıl tütünün hər tonuna görə 26 manat məhsul subsidiyası ödəniləcək. Yenə tütündə də əkin subsidiyası verilməyəcək, əvəzində məhsul subsidiyası 5 manatdan 26 manata qaldırılır. Və bundan başqa digər quru tütün hər tonuna görə 180 manat, hansı ki əvvəllər 50 manat idi və 3,6 dəfə də quru tütünə görə Virginia sortu istisna olmaqla digər sortlar üzrə subsidiyanın miqdarı qaldırılıbdır. Və eyni qaydalar şəkər çuğundurna da şamil olunur və şəkər çuğundurunun əvvəllər hər tonuna görə fermerə 4 manat məhsul subsidiyası verilirsə, yenə şəkər çuğundurunda da əkin subsidiyası verilməyəcək. Əvəzində fermerə təhvil verdiyi məhsulun hər tonuna görə 12 manat məhsul subsidiyası veriləcək. Bir dəfəli əkin subsidiyalarının verilməsi üzrə qərara əsasən 2022-ci ildə müəyyən hündürlükdə yerləşən ərazilərdə salınan sitrus, nar, fındıq və s. bağlara sərf olunan xərclərlə bağlı qərara əsasən isə Korroziya uğramış, bonitet balı yüksək olan, meşə fondun torpaqları var ki, açıq sahələr var ki, o sahələrdir. Bu sahələri əkin dövriyyəsində qaytarmaq üçün təbii ki, dövlətin stimulaşdırıcı addımlar atması nəzərdə tutulur və bu addımlardan biri bir dəfəli əkin subsidiyasının verilməsidir. Yəni, belə deyək ki, konkret sahələrdə münbitlik dərəcəsi aşağı olan çay ərazi, keçmiş çay yataqlarında, boş meşə fondunun boş açıq sahələrində fındıq bağı kimsə salmaq istəyərsə ki, bu biraz vəsait tələb edir. Bu vəsaiti bir hissəsini dövlət qarşılayır və bir dəfəli əkin subsidiyası verir. Aqrar sahə üzrə subsidiya istehsalçılarda maraq yaradaraq bir sıra istiqamətlərdə təşviq tədbirləri də həyata keçirir və ümumi olaraq kənd təsərrüfatında əlavə dəyərin artmasına şərait yaradır. 7 ay ərzində kənd təsərrüfatı üzrə ixrac göstəriciləri 13%-ə qədər artıb. Bizim proqnozlara görə bu çoxillik əhmələrə ki, biz bu stimullaşdırma siyasəti həyata keçirdirik. Bunun hesabına 25-ci ilə qədər bizim artıq meyvə üzrə ixrac potensialımız 70% artmış olacaq. Qeyd edək ki, fermerlər yeni qərarın mətni ilə Aqrar Kredit və İnkişaf Agentliyinin rəsmi saytında tanış ola bilərlər.